Rıza bəy, bugün Xocalı faciəsinin növbəti il dönümü yaşayırıq. Amma bu dəfə bir başqa türlü yaşayırıq. Və siz də həmçinin bizim bu faciələrimizi hər zaman öz sənət əsərlərinizdə yaşadan insan olmuşsunuz. İndi necə, hansı fotoları çəkməyi düşünürsünüz Xocalı ilə bağlı? Siz birinci odur ki, 32 il idi, hamının ürəyi oydu ki, Xocalı azad olsun və qayıtsınlar Xocalıyə. İndi o gündür. İndi o gündür ki, Xocalı azaddır, millət öz evinə qayıda biləcəkdir, böyük qayıdış başlanacaqdır və hamı orada olacaqlar. Amma bu mövzu ki, belə bir faciə olubdur, bunun hələ ədaləti yerinə çatmayıbdır. Birinci qədəm oydu ki, azad olsun torpaqlar. Amma indi gələk bu, məsələ, bu ədalət beynəlxalq səviyyəsində bu Xocalı məsələsinə ədalət olsun və o adamlar ki, bu işi görmüşlər, hər kəs olmuşdur. Dünya onları tanısın, bülsün ki, belə bir mövzu olubdur və bu işi görüblər.